Prezident İlham Əliyevin Suquvuşan qəsəbəsinə səfəri və orada bir sıra sosial-iqtisadi təyinatlı obyektlərin təməlini qoyması düşmənin dağıtdığı bu bölgəmizin də yaxın vaxtlarda cənnətə çevriləcəyindən xəbər verir. Məqsəd təbii ki, Suquvuşanın iqtisadi potensialını tam üzə çıxartmaq, onun səmərəsini xalqın rifahına yönətməkdir. Əsas məqsəd həm də bura qayıdacaq soydaşlarımız üçün ləyaqətli həyat şəraitinin təmin olunmasına yönəlib. Bugün əməkdaşlarımız prezidentin izi ilə Suquvuşan qəsəbəsinə gedib reportaj hazırlayıblar, izləyək. İşğaldan azad olunan ərazilərdə turizmin, iqtisadiyyatın, kənd təsərrüfatının inkişafı prioritetdir. Bu istiqamətlərdən hər biri, xüsusilə turizmin inkişafı ilə bağlı hazırlanan konsepsiya çərçivəsində işlərə başlanılıb. Prezident İlham Əliyev tərəfindən təməli qoyulan turizm kompleksinin inşası da atılan addımlar sırasındadır. İlkin olarak bu ərazidə, arxada gördüyümüz ərazinin ilk zonasının, yəni istirahat parkı ərazisinin təməli qoyulmuşdur. Ümumilikdə baxdığımızda isə bu turizm zonası ilkin olarak 5 hektar, daha sonra isə 14 hektara qədər ərazini əhatə edəcək. Suqovşanda kompleksin inşası ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə reallaşan Suqovşan su anbarı ətrafında həyata keçiriləcək. Burada sahil boyu gəzinti cığırları salınacaq, oturacaqlar, söhbətgahlar quraşdırılacaq. Həmçinin turistlərə xidmət göstərəcək 40 nəqliyyat vasitəsi üçün avto dayanacaq, turizm məlumat mərkəzi və ictimai yaşa obyektləri yaradılacaq. Su idman növlərinin təşviqi regiona turistlərin cəlbində mühüm rol oynayacaq. Məşqləri idmançılar burada keçirir. Artıq bundan da sonra tez-tez burada məşq toplanışları keçirmək planlaşdırırıq. Hal-hazırda bizim planımızda beynəlxalq tədbir burada keçirməkdir və artıq tarixi may ayında bəlli olub. Əslində Azərbaycanda avar çəkmə idman növünün zəngin keçmişi var. Suqovşan da bu idman növünün inkişafı üçün əlverişli məkanlardan biridir və indi əsas məqsəd Azərbaycanda avar çəkmə idman növünün coğrafiyasını genişləndirmək və gənclərin bu idmana marağını artırmaqdır. Bizi çox qürurlandırır, bizə daha da əlavə güc verir. Daha da marağımız artır bu idmana. Mingəçevirdə bu idman növü çox inkişaf etmişdi və Mingəçevirdə dəfələrlə beynəlxalq yarışlar, beynəlxalq turnirlər keçirmişdir və biz çox sevindirici haldır ki, işğaldan azad olmuş ərazidə bu idman növünü biz burada keçirməyə nail oluruq. İşğal dövründə Ermənistan tərəfinin dağıntılarına məruz qalan mədəni dini obyektlər sırasında İslam dini abidələri, məscidlər, türbələr və digər inanc yerləri çoxluq təşkil edir. İşğaldan əvvəl Qarabağda fəaliyyət göstərən 67 məscidin 63-ü tamamilə dağıdılıb, 4-ü isə yararsız hala salınıb. Müzəffər Ali Başkomandanımızın işğaldan azad olunmuş bütün ərazilərə səfəri zamanı diqqət çəkən məqamlardan biri də onun tarixi və dini abidələrimizə xüsusi hörmət və ehtiramla yanaşmasıdır. Ölkə başçısının məhz Suqovuşan səfəri zamanı bu dayandığımız yerdə məscidin təməli qoyması da bunun bariz nümunəsidir. Layihəyə əsasən məsciddə eyni vaxtda 110 nəfər ibadət edə biləcək. Məscid binası 2 mərtəbədən ibarət olacaq. 44 günlük vətən müharibəsi zamanı hərbi əməliyyatlar nəticəsində Tərtər rayonunun işğaldan azad edilmiş Suqovşan qəsəbəsində 16 fərdi ev yararsız vəziyyətə düşüb. Suqovşan qəsəbəsində ilk fərdi yaşayış evinin təmiri bitmişdir. Fərdi yaşayış evi 148 kvadrat metr tikinti altı sahədən 92 kvadrat metr yaşayış sahəsindən ibarətdir. 144 şagird yerlik tam orta məktəbin binası da müharibədə zərər görüb. Görüləcək bərpa quruculuq işləri bu evlər və təhsil ocağını da əhatə edir. Suqovuşan qəsəbəsinin elektrik enerjisi ilə təchiz etmək üçün müasir texnologiyalara əsaslanan 35 kilovoltluq izolyasiyalı və mühafizəli kabel elektrik xətləri çəkilib. Postsovet məkanında tətbiq olunmuş ilk belə xəttdir ki, tətbiq etdik. Bu hansı ki, izolyasiyalı kabel, bunun üstünlükləri nədir? Gördüyünüz kimi biz burada nümunə kimi ənənəvi anker dayaq qoymuşuq, metal dayaqdır. Bu dayaqlarda, bu xətlərdə ölkənin müxtəlif yerlərində yəqin ki, görmüşsünüz. Mühafizə zonası 30-40 metrə qədər olur. Amma bizim çəkdiyimiz yeni xəttdə isə mühafizə zonası 3-6 metrə qədər azalır. Suqovşanın yaxın vaxtlarda abadlığa qovuşması üçün işlər sürətlə davam etdirilir. Bu işlərin görülməsində əsas məqsəd soydaşlarımızı doğma yurdlarına ən yaxın vaxtda qovuşdurmaqdır.
Elnur Tofiq, Sədaqət Süleyman, Yunis Orucov, ATV Xəbər.